derhala giden gemi. Ben doğur ben doğur kaydım gelende ki. Ben doğur ben doğur kızlarım güzel güzel. Ben doğur ben doğur ben doğur ben doğur ben doğur ben doğur kızlarım güzel güzel. Ben doğur ben doğur ben doğur ben doğur ben doğur ben doğur işler hala. Daimi tamaşaçılarımız, sabahınız xeyirli, uğurlu, əhvalınız gözəl olsun inşallah, yaxşısınız. Bu günlərim bəzi insanlar üçün istirahət günüdür. Biz hələ iş başındayıq, çünki sizlər bizi izləyirsiniz. Sağ olun, var olun. Bir də uğurlu gün arzu edirəm, səbirli gün arzu edirəm və niyə səbirdən danışdım? Çünki bugünkü mövzumuz məsələ səbirlə bağlıdır ki, biz niyə bəzən çox səbirsiz oluruq və ümumiyyətlə səbirli olmaq üçün nə etmək lazımdır və bu mümkündürmü? Və elə bu mövzuyla bağlı çox dəyərli qonaqlar dəvət eləmişik. Böyük məmnuniyyətlə salamlayıram. İlahiyyat üzrə fəlsəfə doktoru Həci Seyidzadə Mir Əziz. Xoş gəlmişsiniz. Necəsiniz Həci? Sağ olun. Yaxşısınızmı? Əhvalınız yaxşı olsun inşallah. Çox təşəkkür edirik ki, səhər-səhər, bax o gözəl zamanımızı bizə həsr eləmişsiniz, təşrif buyurmuşsunuz. Və digər qonağımız psixoloq Təxminə Çələbi. Xoş gördük. Və öz ifası ilə, bax, gözəl-gözəl ifası ilə sabah-sabah sizləri salamladı. Vüsalə xanım Rəciva. Hərçənd Vüsalə xanım çoxdandır ki, artıq bu sənətdədir. Sadəcə olaraq biz təmbəl idi. Amma artıq bir aydır ki, təmbəliyin daşına atıb və artıq o da, bax, belə sənəti ilə davam edir. Öz auditoriyasını toplamağa inşallah nail olacaq. Buyurun, salamlayın öz tamaşaçılarınızı. Salamlayıram Aynur xanım, bütün qonaqlarımızı salamlayıram. Burada əyləşən mənimlə həm efir qarşısından bizi izləyən bütün tamaşaçıları salamlayıram. Sabahınız xeyirli, uğurlu olsun inşallah. İnşallah, amin. Mövzumuza keçid almamışdan öncə istərdim ki, Vüsalə ilə bir bağlaca söhbət edirəm. Düzdür, mən Vüsalə xanımı artıq uzun illərdə tanıyıram. Sadəcə olaraq hər zaman bəlkə də özümüzü təqdim eləməyə ehtiyac duyulur. Nə qədər də tanınsaq, nə qədər də sevilsək. Qısaca istərdim ki, Vüsalə xanım öz haqqında məlumat versin.
Məsum İbrahimovam, bizim dəyərli sənətkarımız. Buradan salamlarımı yollayıram. Xalq artisti, Şöhrət Ordenli Məsum müəllimin tələbəsi siz, onu bilirik. Artıq onu deyəndə hər şey aydın olur, elə deyilmi? Buyurun. Bəli, Aynur xanım, siz bilirsiniz, mən istəyirəm ki, bilməyənlərin də nəzərinə çatdırım. Mən 2001-ci ildən müğənni kimi fəaliyyət göstərmişəm. 2005-ci ildə isə artıq demək olar ki, bir çox kanallarda mənim kliplərim, mahnılarım, radio dalğalarında səslənirdi. Daha sonra isə ana olmağıma görə biraz çəkildim. Yəni istədim ki, özüm evladımı böyüdüm. Bəli, İndi şükür Allaha birinci sinifə gedir, artıq yekə oğlandı. O da baxır, artıq izləyir bizi. Yanaqlarından maç-maç eləyirəm. Sağ ol canım. Və sonra isə mənim muğama olan o qədər böyük sevgim var idi ki, baxmayaraq ki, mən yəni milli musiqi janrında mahnı ifaçısı kimi, yəni müğənni kimi fəaliyyət göstərdim, amma xanəndəliyə meylim güclü idi. Sonra isə mən bizim çox dəyərli sənətkarımızı mən efirdən istifadə edib salamlayıram. Allah ona uzun ömür, can sağlığı versin. Respublikamızın xalq artisti Şöhrət Ordenli Məsum İbrahimovun tələbəsi oldum. Muğam dərslərini Məsum müəllimdən aldım. Daha sonra isə yəni vokal lazım idi. Haradasa siz bilirsiniz də, yəni onu da bilmək lazımdı. Muğam da bilmək lazımdı. Mən həmçinin yenə mənim ikinci müəllimim olan Respublikamızın xalq artisti Samir Cəfərova da öz təşəkkürümü bildirirəm. Onun da zəhməti çox böyük olub mənim sənətimin üzərində. Yəni bu iki gözəl insandan, doğrudan sözün əsl mənasında çox gözəl insandan, çox böyük sənətkarlardan bəhrələnə inşallah. İnşallah mən uğurlar arzu edirəm. Çox təşəkkür edirəm. Tutduğunuz bu yolda, bu sənətdə. Və bugün bayaqlarda söylədim, mövzumuz səbirdir və Cəlaləddin Rumi deyir ki, çıxacağım yerə səbri nərdivan edirəm. Doğrudan da səbirli olmaq bu həyatda çox vacibdir və bugün Həcə onun daha da geniş açıqlamasını və Təxminə xanım bizə açıqlamasını verəcək. Elə ilk sualımı Həcəyə vermək istəyirəm ki, bax, ümumiyyətlə səbirsizlik, bax, nədən əmələ gəlir sizcə? İlk öncə bütün televiziya tamaşaçılarını salamlayıram və bizi dinləyən bütün dinləyiciləri, televiziya ekranları qarşısında oturanları salamlayıram. Səbir qurtuluş açarıdır. Səbr etməklə insan bütün müşkilləri həll edə bilər. Təsadüfi deyil ki, səbrin haqqında Qur'an-ı Kerimdə 69 ayə nazil olub. Ki, insan nə etməlidir ki, o həyatda bütün çətinliklərə sinə gərsin. Və bunun ən gözəl, bariz nümunəsi səbr etməkdir. Belə bir deyim var, deyir, xarıdan xunrizilik görməklə gül xəndan olur. Xarıdan xunrizilik görməklə gül xəndan olur. Səbr edənlər ölkənin didarına sultan olur. Möhnətə səbr eyləyən rahat bular üçün Yusifə səltənət payəsinin bir pilləsi zindan olur. Xar gülün dibində bitən tikana deyilir. İnsan, məsələn, bir gül qönçəsini üzmək istəyəndə görürsən, əgər onunla davrana bilməsə, mütləq tikan onun, məsələn, əlinə batacaq, onu incidəcək. Və o gülü dərəndə birdən tikan batır, görürsən ki, onun əli barmağı qanlayır. Deyir ki, həman o xarıdan qan tökməyi görəndə gül özü sevinir. Gül deyir ki, mənə ziyan verir, mənim üzəni, mən artıq ona cəza verdim. Mən ona öncə üzərəm. Amma deyir, səbr edənlər ölkənin didarına sultan olur. İnsan səbr eləyə bilsə, çətinliklərə sinə gərsə, bir də görərsən ki, axırda ölkəni idarə eləyir, padişarlığa yiyələnir. Bu, səbrin ucubətindən olur. Sonra deyir ki, möhnətə səbr eləyən rahat bular. Hər kim çətinliyə, möhnətə səbr eləsə, o rahat olar. Niyə? Deyir, Yusif də zindana düşməsəydi, o çətinlikləri görməsəydi, o çətinliklərə səbr eləməsəydi və o bu qədər münaqişələrə, məsələn, dözməsəydi, o gəlib padişalığa çatmazdı. Və ona görə də deyir, möhnətə səbr eləyən rahat bular üçün Yusifə səltənət payəsinin bir pilləsi zindan olur. O zindana düşəndən sonra o səbr eləyəndən sonra gəlib axır, məsələn, padişah oldu və rəhbər oldu.
Ve ona göre sabır kurtuluş yolunun açarıdır. Teşekkür ederim. Bu Hacı'nın fikriydi. Çok değerli sözleriydi. Biraz sonra devam edecek. Diğer konaklarımızın da fikrini alacağız tabii ki. Ama ilk növbədə mən bizim sponsorlarımıza teşekkürümü çatdırmaq istedim. Sonra kısa reklam fasiləmiz olacak. Reklamlardan sonra tabii ki devam edecek. Ömür Klinikasına teşekkür ederim. Sabah sabah her birinizde sağlam hayat arzusu ile başlamaq istedim. Ve aziz tamaşaçılarımız tabii ki sizler de bilirsiniz ki heç olmasa ildə bir dəfə, iki dəfə ümumi müayinədən, yəni check-up müayinəsindən keçmək lazımdır. Və əgər Allah eləməmişkən, hər hansı bir yerimizdə bir rahatsızlığımız varsa, hansı ki bizim ondan xəbərimiz yoxdur. Çünki bunu mütləq olaraq qarşısına almaq lazımdır erkəndən. Və çünki bizim canımız bizə Allah Taala tərəfindən verilən ərmağandır. Biz də onun qədrinə qalmalıyıq, qayğısına qalmalıyıq ki Ömür Klinikasında da bax çalışan bütün peşəkar həkimlər elə sizin yolunuzu gözləyir. Təşəkkürlər Ömür Klinikasına. Bir təşəkkürüm də saniyədir. Rayon və şəhər qeydiyyatında olan şəxslərin nəzərinə çatdırıram ki, sadəcə şəxsiyyət vəsiqəniz və ilkin ödənişsiz və arayışsız elə yerindəcə məişət və texnika avadanlıqlarını siz saniyədən çox sərfəli kredit şərtlərindən ala bilərsiniz. Təşəkkürlər saniyə. Məhbubə ekskluziv pərdə tül mərkəzinə təşəkkür edirəm. Bax bizim bu studiyamızdakı da bu pərdə məsələ bu salondan bizim üçün bax gətirilib təşəkkürlər edirik həmin bu mərkəzə. Sizlər də sifariş verə bilərsiniz. Hər zövqə oxşayan, hər dizayna uyğun pərdələr məsələ bax bu Məhbubə ekskluziv pərdə tül mərkəzində ünvanlar da ekranlardan yazılır, götürüb yəni telefon əlaqələrindən zəng vura bilərsiniz. favorittv.az favorittv.com da bizim saytımızdır. Əgər səhər çay verilişinə baxmaq istəyirsinizsə, izləmək istəyirsinizsə bu sayt vasitəsilə izləyə bilərsiniz və ümumiyyətlə mövzumuzla bağlı nə sualınız var? Buyurun. Sizin suallarınızı gözləyirik. Həmçinin pulsuz elan yerləşdirə bilərsiniz. Ev alqı satqısı ilə və işə düzəlməyə ilə bağlı. Reklamlar sonra yenə davam edir.
sazı getirin mənə Görün saz çalmaqda necə mahirəm Çaldığım o sazı getirin mənə Görün saz çalmaqda necə mahirəm Belə özünə məxsus ifa idi bu əziz dost mahnısını da oradan gözəl idi. Məsələn eşitmişdim amma dinləməmişdim açığı. Çox gözəl. Çox təşəkkür edirəm. O skripkalar, türk sayağı. Deməli bu mahnı hamımızın bildiyi kimi Tofiq Bayramın sözləridir. Bu çox gözəl mahnı. Bizim mərhum sənətkarımız Qulu Əskərovun çox bir çox gözəl nəğmələr bəstələyib, həm də çox gözəl nəğmələr ifa eləyib. Amma biz buna istədik ki, biraz yeniliyi gətirək. Çox gözəl. Bunun aranjmanı Rasim Məmmədova aiddir, mənim bir çox mahnılarımın aranjmanı, yəni ona aiddir. Amma mahnıda olan kəmanlar, gitarlar, böyük türk dünyasının böyük sənətkarı İbrahim Tatlısəsin, yəni musiqiçiləri onu çox gözəl ifa ediblər. Yəqin ki, dinləyəndə də çox güman ki, hiss olunur ki, burada yəni başqa bir çox maraqlı idi. Çox təşəkkür edirəm. Təşəkkür edirik. Təhminə xanım, necəsiz? Allah, gözəl ifadə olsun. Həmişə yaxşı olasınız. Təhminə xanım, bax, bu səbirsizliyin insana, ümumiyyətlə, bax, nə kimi ziyanı ola bilər sizcə? Psixoloq kimi fikrimizi istərdik bilək. Bilirsiniz, təbii ki, səbirsizliyin müəyyən fəsadları baş verir. Çünki bu bir növ sinir sisteminə təsir edən bir şeydir. Ümumiyyətlə, insanın səbirsizliyi onun xarakterindən daha çox yaşadığından, mühitdən, sosial faktorlardan. Təbii ki, burada irsiyyət də önəm daşıyır. Amma ki, bəli, irsiyyət də önəm daşıyır. Çünki sinir sistemimiz bizim 7 nəsildən gəlir və ola bilər ki, onların hansısa səbirsizlik olub və bizə keçib. Amma təbii ki, insanda dəyişməyən bir xüsusiyyət. Birdən özüm yadım açıb. Ailə gözümün qabağına gəldi ki, mən kimi oxşamışam, yadım açıb. Amma bu, yəni, tutub dayanmaq lazım deyil, daim özlərində işləmək lazımdır və təbii ki, bu xüsusiyyətdən qutarmaq lazımdır. Çox düzgün vurguladınız. Bu mühit bəzən, bax, indi mühitin içində hamımız bu mühitdə yaşayırıq, hamımız Azərbaycanda yaşayırıq. Bax, son zamanlarda hər kəs artıq şahid olub ki, həddindən artıq emosiya artıb. Hər kəs artıq əsəbi, hər kəs sinirli, sanki imkan versən digəri bir digərini vurub öldürərdi anidən. Bax, bu səbirsizlikdən də olur da bu hallar. Bax, niyə belədir bu son zamanlar? Bax, niyə? Niyə insanlar bu qədər agresiv olublar? Sosial faktorların burada əhəmiyyəti böyükdür, amma belə bir məsələ də var. Əgər mən bu situasiyanı dəyişə bilmirəmsə, situasiya münasibətimi dəyişsəm, daha məntiq uyğun olar. Çünki yoxsa siz dediyiniz kimi bu cinayətə gətirəcək. Cinayətə də gətirməsəm, o hissləri içimdə yaşayacaq və təbii ki, mənim psixologiyama mənfi təsir eləyəcək və bir çox nevroz, isteriya və s. xəstəliklərinə tutulacaq. Nəyə görə? Çünki münasibətim düzgün deyil. Ona görə, siz
her şey insanlar üçündür bu hayatta. Her şey, insanlar neler yaşamır ki? Ve insan her şeye adaptasiya olmağı bacarmalıdır. Burada yalnız öz üzerinde işleyerek ve tabii ki situasiya münasibeti biraz pozitif de, her şeyin pozitif tarafı var. Ve bu benim başıma gelipse, ben oradan yaxşı bir şey tapıb, pozitif tarafından baktıktan sonra... Şimdi öz üstüm sözünüzü bağlanan kesin. Hemşe psikologlar, nerv patologlar, o kadar sakit danışırlar, o kadar rahat danışırlar ki, sanki bu, mesela ben de düşünürüm ki, karşımda böyle təfnil oxan beləşir, heç vaxt sizi əsəbləşdirmək olmaz. Siz olmur mu elə əsəbləşən anınız? Müəyyən bir müddətdən sonra təbii ki, yox. Çünki situasiya münasibəti, her şeyin yaxşı tərəfi var. Ve yaxşı tərəfdən gördüğün için çıxış yolunda çok normal görürsən ve hayatın da bak elə devam edilir. Həcibə yaxaları söylədi ki, bu biz de işitmişik, Həcibə söylədi. Səbir Allah'ın adıdır, təbii ki. Bax, səbirli insanlar neyə nail ola bilərlər bu hayatta? Mən ərz elədim ki, o səbrin nəticəsi. Devam edirik. Deyirlər ki, Azərbaycanda istəyir Türkiye'den, biz indi Müslüman dövlətiyik de, yani biz daha, biz Allah'a inanırıq, Allah'ın adının səbir, yani səbir Allah'ın adıdır deyə biz her zaman bunu inanaraq hərəkət edirik. Yani bax, bu nədir, bunun niyə belə, yani bu psixologları nə kimi yardımı deyə bilər
Ah, bu cürək insanlara. Bilirsiniz, insan ilk öncə özünü tanımalıdır. Sokrat'ın çox gözəl bir ifadəsi var. Paznasibə, özünü dərk et, özünü tanı. Yəni, insan özünü tanıdığı zaman o bilir ki, nəyə qarşı necə səbir göstərəcək və yaxud göstərməyəcək. Yəni, mən nəyə reaksiya verə bilərəm? Məsəl üçün, biz bayaq reklam arasında sürücülərdən danışdıq, onları səbirsizliklə danışdıq, ən aktual bir mövzu. O peşə ilə əlaqədar ola bilərmi? Bax, elə sürücü demişkən, gəlin elə onda elə bütün ümumi bir peşə sahiblərindəndir, məsələn, nəzər salaq. Yəni, sürücülük də bir peşədir. Əlbəttə. Təbii ki, məsəl üçün, sürücü fikirləşir ki, mənim işim budur, düzdür, mən bundan öz pulumu qazanıram, ailəmi dolandıram və s. Deməli, mən tıxacıları da gözləyir, müəyyən belə problemlər də gözləyir, mən nə edə bilərəm? Tıxacdırsa əgər, özündə maraqlı bir maraq göstərdiyi bir kitab götürə bilər. Bu, o zamanı çox gözəl dəyərləndirə bilər əslində. Əsəbləşib, müəyyən o xoşa gəlməz hisslər keçirmək əvəzində. Saxlayırsan maşın parçasını kitab oxumaq. Əlbəttə, və yaxud gözəl bir musiqidən o sadəcə gözlərini yumub zövq ala bilər. Daha sonra, yəni, və yaxud da tanıdığı bir insanla təbii ki, orada artıq sönülüb, yəni tıxacda dayanıb. Söhbət eləyə bilər, çox gözəl zövq ala bilər və yaxud... Yəni, bir alınıq o tıxacı ağlından çıxartmalıdır, onu deməyəsiniz. Təbii ki, o zamanı gözəl dəyərləndirsin. Yəni, özü üçün o zamanı, təsəvvür edin ki, insan o zamanı deyinir, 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 digərlərin əsəbini körlüyür və s. Amma o zamanı özünə sərf edən... Elə bir məndən dağır. O zamanı özünə sərf edən insan nə qədər? Məsələn, xanım makyajını təzələsin. Mən onu deyəcəkdim. Niyə də yox? Həcə, üzrə hesab edəsin. Bir dəfə tıxacların birində mən artıq manikür eləməyə başladım. Çünki o zaman. Niyə də yox? Özümüzü o əzab verməkdənsə... Zövq almaq lazımdır həmin zamanı. Bəzən səbirsizlik biz hansı hala gətirib çıxarır. Mən bunu görürəm özümdə də, digərlərində də. O sanki içində bir vulkan püskürür. Affekt hala da gətirib çıxarda bilər, əlbəttə. Bilirsiniz, necədə bir də görürsünüz ki, insanın ağlına elə şeylər keçirir. Sələ, sən də səbirsiz, sən necədə vəziyyət edir? Vəziyyət çox yaşadım mən də. Siz danışırsınız. Bəlkə hesab edirəm ki, burada ən səbirsiz insan, ən əsəbi insan mənəm. Bəzən mənə ümumiyyətlə kənardan baxırlar, deyirlər ki, siz necə, məsəl üçün, sakit, əyləşmişdiniz. İndi hamımızda, yəni biz şükür Allaha, hamıda bu var. Amma ki, olur da insan, bəzən olur ki, mən ümumiyyətlə, yəni sizin hər birinizə təşəkkür edirəm. Xanımımız gənc olmasına baxmayaraq, yəni sahəsi ilə bağlı gözəl açıqlamalar verdi. Həcə öz təşəkkürümü bildirirəm, öz dərin təşəkkürümü bildirirəm. Həcə danışdıqca insana çox böyük rahatlıq gəlir. Və insan utanır, ey bir anla. Mən... Xeyr, mən niyə belə eləmişəm? Bütün həciləri salamlayıram. Yəni, anam da onun içində olmaq şərti ilə buradan hər birinə öz salamlarımı çatdırıram, əllərindən öpürəm, qarşınızda baş əyirəm, Allah sizi bizə çox görməsin. Bax, həmçinin evdə də, məsələn, anam belə danışır. O yüzden onlar o qədər... Belə sakit, görürsünüz necə, sağ olun canım, görürsünüz necə, məsələn, sakitliklə onlar hər bir şeyə, o da mənə deyir ki, evdə məsəl üçün səbr elə, ya səbir, darıxma, tələsmə, nə olub sənə, hər şey yaxşı olacaq. İş burasındadır ki, mənim oğlum da sırf özümə oxşuyur. Və ya xanım söylədi, genetik. Heç bir şeydə, deyirsən ki, məsəl üçün, sənə filan şey, məsəl üçün, nə isə də, o uşaqdır, nəyə maraq olacaq, oyuncağa, ya filan bir şeyə, deyir ki, nə vaxt, indi bu dəqiqə, hökmən ki, indi bu dəqiqə olmalıdır, onun üçün 5 dəqiqə, 10 dəqiqə səbir eləmir ki. Amma bu tıxacılar da bizim sözün düzü, Aynur xanım, çox əsəbimizi körlüyor. Biz işimizlə bağlı, məsəl üçün, elə olur ki, bir var harasa, nəyəsə ümumiyyətlə çatdırmırsan da heç nəyə. Elə çıxacaq ki, ancaq ən səbirsiz insanlar sürücülərdir, amma ki, digərlərdir. Digərlər. Əslində, məsələn, səbir. Biz bir ay oruc tuturuq. Bir ay oruc ərzində əgər insanda o 16 saat, 17 saat səbr olmasa, insan dözə bilməz. Haradasa görərsən ki, öz orucunu açar, məsələn, hədər bir iş görər, məsələn, onu batil eləyər. O orucun təsadüfi deyil ki, bir adı da səbirdir. Yəni, məsələn, səbr özü oruc deməkdir. Və buna görə də insan həman o saatları səbr ilə başa vurur. Və ya, məsələn, görürsən, bir xəstəlikdə yatan adam malicə olunursa əgər, o malicə olunan müddətdə əgər səbirsizlik eləsə, o malicə oluna bilməz. O şifa tapa bilməz. O gərək səbrlə həmin günləri keçirsin. Məsələn, bir də görürsən ki, soruşur, həkimdən soruşur ki, neçə gün çəkər mənim bu sağılmağım?
Bu da öyle bir şeydi ki mesela o hakim bilmir ki, hakim öz malicesini iliyor. Görürsen hakim bir müddet deyir, deyir ki mesela bir hafta çeker, rahat olma falan. O bir hafteni sabırsızlıkla gözlüyor. Eğer sağalmasa görürsen ki onda müeyyen fikirler yanar. Evet. Hatta hakime karşı da sabırsızlık olmak istiyor, inamsızlık mesela yanarır falan. Bütün bunların hamısı sabırla başa gelir. O mesela bizim Eyyub peygamberimiz neçe il hastalandı. Hatta onun yaraları, mesela tarih yazır ki müeyyen onun yaralarında kurdular amele geldi. O kurdular onun bedeninden düşürdü aşağı. O sabrın alametinden onları yine götürürdü koyurdu oraya ki sen buranın bizim dilde bu yaranın kurdu sen, burada olmalısın. Ve dözdü, sabrledi. O sabrıdan sonra görürsen ki böyle büyük nicat tapdı, dini de, akidesi de, imanı da, saflığı da o sabirden sonra görürsen düzeldi. Ve ona göre de insan bacarmalıydı ki her hansı bir netice itibariyle o sabre bir nice diyorlar yelensin. Ve o şeytani kuvvelere, müeyyen heyecanlara, müeyyen dözümsüzlüklere sabirle sine gelip galaba çalandan sonra rahatlık geçirir. Bəli. Ama bir de görürsen ki mesela böyle bir hırda bir hadisti bu söhbetti. Der Allah Teala Hazreti Musa'ya dedi ki sen birinci evden seher çıkacaksan ve karşına gelen her hansı bir şey olsa onu udacaksın. Hazreti Musa der, çıktı ve başladı gitmeye ki birinci emri yerine getirsin. Gördü karşımda böyle bir dağ var. Özü özüyle fikirleşti ki perverdiyor ama bu dağınıca udacağım. Ama yoluna devam eledi. Devam ettikçe, sabreledikçe geldi, gördü. Ahırda bir, elə bil bir yumurta sarısıydı. Uddu böyle rahat oldu. Demeli o hemen dağ ki görmüştü. O dağ onun için neydi? Gazab, kin, kudurat. Ama aslında o yumurta kadar dağ. Ama o gazab ona o dağı gösterirdi. Ve halinki bir yumurta boyda bir şeydi. O gazablanan halda onu o boyda görürdü. Yaxşı teenniyle, mesela sabrla gidip o yere çatanda gördü ki en rahat bir şeydi ve sonra da sevindi. Ve ona göre de insan o zulmün, sabrın mukabilinde, zulmün mukabilinde sabrleyende. Ama o sabri ki ona, onun nece diyorlar, imkanı yoktu başka bir iş görsün. Mesela her yerde sabrelemeyi olmaz. Mesela böyle bir söz var değil. İnsan ona karşı olunan zulmün karşısında sabirlese mügessirdi. Çünkü senin özüvi, ailevi, irsi, namusüvi, taptalı illersen dayanıp sabreleyirsen bu olmaz. Buna karşı senin mukavmetin olmalıydı. Hatta böyle bir kelam var ki kıyametin günü hemen adamları o zulümkarlarla bir yerde yanıracaklar. Ve bu kışkıracak ki ilahi bana zulm oldu. Ben niye yanmalıyım? Ona cevap verilecek ki sen o zulmün, esaratın karşısında sabreledin, dözdün. Ve ona göre mukavemet göstermedin, öz ailevi, özüvi nicat yoluna taraf çekmedin ve ona göre sen de onlarla birsin. Ve ona göre de her yerde de bu mümkün değil. Bəli, yani ama en azından özümüze təlqin. Bəli, təlqin eləməliyik ki, bəli, səbrin özünə göre bir məqami var, bir yeri var. Teşekkür edirik. Bax, bizim masamız üzerinde bu aerobotu artık bayağıdan tamaşaçılarımız görür. Bir neçə dəfə də qonağımız olur. Biraz sonra mən təbii ki, bak bu aerobotun adı da Rumba'dır. Ve böyle bilirler tamaşaçılarımız. Bir daha məlumat verim ki, bak bu aerobot Tosoran'dır. Ve artık bunun xüsusiyyətleri, keyfiyyətleri hakkında biraz sonra bak aerobotun Amerikanın Azerbaycan'daki təmsilçisini dəvət eləyəcəm. Ve özü təbii ki bu haqda məlumat verəcək. Bu da sabirsiz xanımlar için yaxşıdır. Çünkü bir de görürsünüz ki eyni anda evde bir neçə işi birden görmeye lazımdır. Yemeği de pişirmeye lazımdır. Uşağa da bakmak lazımdır. Evi de yığıştırmak lazımdır. Bu aerobot o hissənin bir hissəsindir. Yani işin bir hissəsidir. Bəli. İşgüzar xanımlar için təbii ki, həm ev xanımı, həm işgüzar xanım. Yani doğrudan çok güzel xüsusiyyətleri var. Biraz sonra təmsilçi geniş məlumat verəcək bu haqda. Hələlik o bizim de bu studiyamızı bir qəşəng-qəşəng təmizləsin. Xahiş edirik Cəliyə Rumbada. Ve sonra artık yine devam edecek. Ve doğrudan da bak bayağıdan beri söhbət edirik. Ümumiyyətlə, mən bayağı da söylədim ki, her birimizin içinde bir səbirsizlik var. Yani heç kim deyə bilməz ki, mənə elə gəlir ki, mən haçansa istənməmişəm, heç vaxt məsələn səbirsiz olmamışam, özümdən çıxmamışam. Yani en azından bak çok güzel bizim qazı çok güzel söylədi ki, özümüzü
içinə bax o hirsi içəri basmaq və necə deyək, o özümüzə təlqin və ümumiyyətlə bax deyirik səbrimizi içim basırıq da içimizə. O səbirsiz insanların orqanizminə biz ziyan gətirə bilərmi? Bax doktorun istəyirəm fikrini təbii ki. Yəni onu içəri səbirsizsən, hə istəyirsən özünü basasan, nəsə ola bilər mi? Qətiyyən olmaz. İçəri basmaq olmaz. Onu müəyyən bir şeylə çıxartmaq lazımdır. Biz məsəl üçün məsləhət görürük ki, sən həmin an əsəbləşdiyin insana bu sözləri söyləsən böyük bir konflikt olacaq. Böyük bir ağ kağız götür və ürəyindən gələn heç bir limit qoymayaraq özünə. Heç bir limitsiz, hansı ki onun üzünə də deyə bilmərsən, hansı sözlərdən istəyirsiniz istifadə edib, ora bütün hislərinizi yazmaq lazımdır. Hamısını. Çünki o emosiya burada qaldığı zaman... O qarşı tərəfə keçirdiyin hissimi? Bəli, bəli. Sizi nə əsəbləşdirib? Nə əsəbləşdirib? Ağ bir kağıza hamısını yazırıq. Yaxşı-yaxşı dinlə. Yəni, və... Yox, səbr elə yaranır. Ümumiyyətlə, insan beyni 21 günə bir vərdiş əldə eləyir. Və ona görə oruçluq ayında, görürsünüz, bir aydır. Oruçluq ayından sonra insana çox böyük rahatlıq gəlir. Çünki burada həm də insanın beyni yeni bir vərdişi əldə eləyir və səbr əldə eləyir. O cümlədən əsəbləşdir. Götürdü kağızı. Götürdü və özünə heç bir limit qoymadan tam olaraq içindən nə gəlirsə, yəni beyindən içindən gələn sözləri bu olar, bu olmaz deyil. Tam olaraq ora yazırıq hamısını və sonra onu cırırıq. Üzr istəyirəm, kiməsə qarğış edirsən, kiməsə söyləməyəsən. Tək o içində qalmasın. Çünki içində qaldığı zaman insanda kin yaranır, nifrət yaranır. Cırırıq, atırıq. Elə bildim, verir o adamı. Yox, yox, qətiyyə sizə dəşirsiniz. Məsələ, indi mən bir şey əlavə edeyim xanımın sözünə. Məsələ, ondadır ki, səbirsizlikdə bir imansızlıq var. Səbirli insanlar həmişə Allahsı insanlar olurlar, iman əhli olurlar. Məsələn, tarixdə baxın, indiyə qədər iman əhli olanların heç biri intihar eləməyib. Heç bir peyğəmbər, heç bir imam, heç bir, məsələn, ruhani özünü asmayıb və ya özünü, məsələn, yuxarıdan atmayıb. Çünki bunlar inanırlar ki, Allah-u Teala bizə verdiyi bu cismi və bu ruhi bir gün bizdən tələb eləyəcək. Bizim ixtiyarımız yoxdur, biz özümüz onu, məsələn, məhv eləyək. Buna qarşı biz cavab verəcəyik. O, buna inandığı üçün, buna əqidəsi, imanı olduğu üçün o, Allahdan qorxur və səbr eləməyə çalışır və nəticədə də qazanır. Amma imansız adamlar, o ki, Allah Peyğəmbər tanımır, həq tanımır, məsələn, inanmır ki, məsələn, Allah var bizim dildə, baxır, görür ki, bu dünya nədə, gecə olur, gündüz olur, yiyirsən, yatırsan, durursan, gündüz, səhər filan, elə-belə keçir, dolanır. Və bir də görürsən ki, fikrində gəlir ki, bu dünya puç və hədər bir şeydir. Hətta, bəli, bir şey yazır, qoyur ki, mən bu dünyanı puç və hədər hesab edirəm və buna görə də götürür özünü 5-ci mərtəbədən axır yerə, məsələn. O da ağılsız adamlar təbii ki. Yəni, bunlar hamısı, yəni bu səbirsizliyin özündə iman əgər yoxdursa, heç zaman səbir eləyə bilməz. Amma iman, Allah qorxusu olanda insan Allahdan həya eləyir. Və insan, məsələn, çəkinir və deyir ki, mən buna dözməliyəm və dözür. Həman o dözüm, həman o imanın heç bir, məsələn, ziyanı yoxdur. Məsələn, belə bir söhbət var da, biz Yusuf və Züleyha bunun bir məhəbbət janrı kimi, məsələn, buna baxırıq. Amma əslində bu belə deyil. Əslində, Quran-ı Kerimdə Allah-u Teala bunu bir səbrin dözümü kimi baxır. Məsələn, belə bir ayə var orada, və həmmət bihi və həmmət biha. Deyir ki, Züleyha o axırıncı otaqda, kinolarda da bunu görmüşsünüz. Yusifi çəkdi özünə tərəf, amma Yusif isə onu itələdi. Deyir, Yusifin onu itələməyə nə gücü var idi? Və halin ki, ehtiras olan yerdə, məhəbbət olan yerdə ağıl işləmir. Bəs Yusif nə ilə onu itələdi? Ona güc gəldi və səbr elədi. O ancaq Allaha görə. Ancaq Allah məhəbbəti onun qəlbində gücləndi və o dünyavi sevgi onun üçün heçləşdir. Təşəkkür edirik, həcə, çox sağ olun. Yenə də təşəkkürlərimi çatdırın bizim dəyərli sponsorlarımıza, Ömür Klinikasına təşəkkür edirik. Bir daha hər birinizə sağlam həyat arzu edirəm, səbirli, dözünmə.
sensen tek ağlımda. Senden özgesin görmez olur. Sensen tek ağlımda. Senden özgesin görmez olur. Aid olan mahnıdır, değil mi? Sözleri Rasim'indir. Musiksi de Rasim Məmmədovundur. Aranjman da ama ortadakı şiir parçası yani siz bilirsiniz de şairin. Çok güzel. Ve indi isə bayağıdan bəri bax dedim ki, rumba buradadır, aparatımız buradadır, aerobotumuz buradadır ve elə Amerikanın Azərbaycandakı təmsilcisi Elşən müəllimi dəvət eləyək. Rumba haqqında məlumat versin bizə, çünki artık herkesi maraqlandırır. Hoş gelmişsiniz. Necəsiz? Bunu başlayanda qəşəng musiqi ilə başlayır. Robotuma yaxın deyənim. Robotumuza yaxın deyənim. Bu desən yeni modeldir. Keçən dəfə belə deyil. Bu bunlar demo modellərdir. Bunlar demonstrasiya üçün biz nümayiş etdiririk. Reallıqda yəni satışda olan modellər, stolun üzərinizdə gördüyünüz modellər. Biz bunların hansı ki 2013-ün son günlərində başladıq. Ekskluziv olaraq bunların satışına başlamışıq. Bildiğiniz kimi iRobot Amerikan bir korporasiyasıdır. Yalnız başka elektronika üreten firmalardan farklı olarak iRobot yalnız robot üretir. iRobot 1990-cı ildən NASA'nın ve Pentagon'un sifarişiyle hərbi ve kosmosda istifadə olunan robotları istehsal etmək, yaratmaq niyyətiyle
bu korporasiya yarandı və Pentagonun sifarişlərini yerinə yetirirdi. Və bir müddət keçdikdən sonra onlar başladılar artıq ev robotları da istehsal etməyə. Bassein robotları var, hərbi robotlar var. Yəni gələcəkdə ola bilər ki, bizim də ölkəmizdə bu hərbi robotlardan istifadə oluna bilər. Mən qorxuram, sonra xanımlara ehtiyac qalır. Hal-hazırda biz yəni ki bu rumbalardan danışacağıq. Rumbalar hansı ki siz evdə olmadığınız vaxt belə evinizi gözəl-gözəl süpürər. Evin bir küncündə, bak görürsünüz, bir-birindən gözəl dizayna, estetik dizayna malik. Bəli, siz elə biraz belə yaxın gəlir, doğrudan da. Bir-birindən gözəl estetik dizayna malik robotlardır bunlar. Bunların zahiri görünüşü, qadınları, baxın da, yəni, baxın, çox valeh edir. Mən bunun təmsilçisi olduğu üçün demirəm, hər kəs bunu sevir. Heç kəsi psixoloji gərginlik vermir, heç kəs düşünmür ki, məsələn, bizdə belə bir şey var ki, hökmən evi qadın süpürməlidir. Ya məsələn, əvvəl süpürgə ilə, sonra tostoranla. Bax, bunu düşünürsünüz ki, evə qonaq gələcək. Sizin artıq gərginliyiniz başladı və stres yaşamağa başlayırsınız. Evə qonaq gələcək, siz evi süpürməlisiniz, yemək də var, bazara qaçmaq da var. Amma artıq bu 2-3 saat evi təmizləmək üçün vaxt sərf eləyib və nəticədə bu robotun təmizliyi etdiyi kimi edə bilməyəcəksiniz, əmin olun. Əziyyət çəkəcəksiniz və nəticədə o iş alınmır. Amma rumba siz evdə olmasanız belə yerindən çıxır, otaq-otaq gəzir, otaqdan otağa sərbəst keçir, bütün maliyyələri dəf eləyir, heç nəyi qırmır, sındırmır, xalçalarından tükləri toplayır, hansı ki onu tostoranlar, adi tostoranlar toplaya bilmir. Allergenləri topluyor, hansı ki, məsələn, bizə hamıya ilə gəlir ki, bax, burada təmizdir. Bax, ya efirdə də görürlər, bura gözəldir, təmiz görsənir. Amma rumba buradan işləyir və buradan fəlakət topluyor. Doğrudan da keçənlər o fəlakəti gördük biz. Fəlakəti gözlərinizdə görürsünüz və gözünə görünməyən, işıq seyrində yalnız görünən tozları belə topluyor. Və bir də ki, Elşan müəllim, keçən dəfə də söylədiniz ki, artıq bu mütəmadi evdə işləyəndə, artıq o evdə heç mebellərin, məsələn, üzərində heç toz belə olmur. Pərdələr çirklənmir, mebellərin tozunu almaq lazım olmur. Siz hər kəs evində qalxıb şifonerin üstündə baxdığı zaman orada bir tozun, fəlakətin olduğunu görür. Amma sonra bunlar olmayacaq. Amma yəni, ilkin mərhələdə əgər onu təmizləmək istəyirsə, rumbanı həmin o yüksəkliyə qoyursunuz, oranı tərtəmiz edir və siqnal verir, deyənir, siz onu götürürsünüz. Hündürlükdən düşmür, yaxud ikinci mərtəbədə işləyir, gəlib birinci mərtəbəyə düşmür. Yəni, yumalanmaq təhlükəsi yoxdur. Çünki rumbanın altında gözləri var, önündə də gözləri var. Otaqlara açılır və hər bir otağı yadında saxlayır. Hətta 200 dənə əməliyyatı belə saxlayır yadında. Necə ki, mobil telefonda sıralayır, nömrələr yadında saxlayır. Bu da 200 dənə əməliyyatı sıralayır, saxlayır və lazım gəldiyində birini silir. Və işıq pulu almır sizdən. Yox, bəs o enerji necə topluyor? Gördüyünüz kimi adaptır var. O adaptırda özü müstəqil şəkildə bazaya dönür, gedir oturur. Yəni enerjisi bitəndə özü bilir ki, gedib oradan enerji topluyor. Bazaya gedir enerji topluyor. Siz komandaları qoymuşsunuzsa və hər gün evdə olmadığınız vaxtı belə çıxacaq. Xanımlar, indi əksəriyyət xanımlar kişilərlə bərabər çiğin-çiğinə həm eşikdə çalışırlar. Yəni işdə çalışırlar. Eyni zamanda, yəni xanımlar, məsələn, görürsünüz ki, hamilədir. Həm indi firmalarda, yəni dövlətdə başqa firmalarda işləyən xanımlar uzun müddət çalışırlar. Və gec də işdən qayıdırlar. Qayıtdıqlar, bu zamanda gəlirlər ki, artıq evləri təmizdir. Və psixoloji gərginlik yenə də yoxdur. Və psixoloji gərginlik, stres də olmadığı üçün həmin uşaqlar da dünyaya sağlam gələcək, sağlam nəsil böyüyəcək, sağlam ortamda yaşayacaqsınız. Ona görə allergenlərdən uzaq olacaqsınız, bronxlarınızda problem olmayacaq, asma problemi olmayacaq və ona görə də hər kəsə mən tövsiyə edirəm ki, bu məhsullardan istifadə edin. Bu məhsullar 10 illərlə sizin evinizdə çalışa bilər, 2 il zəmanəti var və kredit şərtləri var və ondan gözəl yararlanın. Həm sərfəli, həm kreditlərlə alıb evdə özə istifadə edin. Çox təşəkkür edirik. Buyurun. Elşan müəllim, çox sağ olun gəldiyinizə görə. Rumbaya da təşəkkür edirik. Çox sağ olun, çox təşəkkür edirik. Necədir, bəyəndiniz də rumbanız. Və vaxtımız biraz sonra bitəcək. Mən, baxmayaraq ki, mən Müsalə xanımı artıq uzun illərdə tanıyıram. Tüt yarpağından.
bunlar sabrle meydana gelir. Yani sabırsız insandan hiçbir şey alınmaz fakat fakat ziyan olar. Ama o üzerinde işlese ve her bir tabii hadiselere baksa, güle çiçeğe baksa, o özünde sabır toplayabilir ve görür ki o barama kurdu, o sabrın neticesinden ipeyi nece istisal eledi. Bəli. Yani ki imkan var. Heç bir bunun yani biraz sonra Təxminə xanıma onun biraz o sağlamlıq barəsində de sualını verəcəm. Yani normal insan eğer şuuru, ağlı varsa, hansı ki Allah Teala hər kəsə o şuuru verir, sadəcə onun mənə gəlir ki istifadəsindən səmərəli istifadə etmək lazımdır. Yani istəsə olar. Bax, sizcə Təbii ki mümkündür, əlbəttə və bunu mütləq etmək lazımdır. Önəmli olan insan dərk etsin ki, onda bu xüsusiyyətlər çatışmır. Məsələn, səbirsiz insan öz boynuna alsa ki, bəli, mən səbirsizəm və bunun üzərində işləməliyəm. Bu zaman mütləq, yəni istədiyi xüsusiyyətləri deməli, əldə etməyi bacaracaq. Söylədiyim kimi, 21 gün ərzində insan beyni bütün vərdişləri... Biraz vaxtımıza bak. Bax, Təxminə xanım, onu bir dənə bizə açıqlayasınız ki, yəni ki, və mən sizinlə sağollaşıram, özünüzə yaxşı baxın, xoş istirahatlar arzu edirəm, sabah yenə görüşəcəyik. Sonunda Vüsalə xanımın gözəl ifası ilə bir daha sizlərlə sağollaşıram. Buyurun. Çevril ki hegi